Cümə günü akşam saatlerinde Rusiyanın Novgorod vilayetində Moskvadan Sankt-Peterburg'a gedən Nevski Ekspres sürət qatarı qazaya uğrayıb. Nəticədə 30 nəfər həlak olub, 102 nəfər isə müxtəlif dərəcəli xəsarətlərlə xəstəxanalara çatdırılıblar. Qatarda 682 nəfər olub, onlardan 661-i sərnişin, qalan 21 nəfər isə qatarın xidməti personalı olub. Qaza Moskva vaxtı ilə 21:34-də Balagoya şəhəri yaxınlığında baş verib. Saatda 200 km sürətlə hərəkət edən qatarın 4 vaqonu reisdən çıxaraq aşıb. Moskva-Sankt-Peterburg dəmir yolunda qatarların hərəkətləri dayandırılıb. Rusiya dəmir yollarının rəhbəri Vladimir Yakunin bildirib ki, Nevski Ekspres sürət qatarının qəzaya uğramasına səbəb terror aktıdır. Şənbə günü səhər Çində yük təyyarəsi qəzaya uğrayıb. İlkin məlumatlara görə, təyyarə Şanxayın beynəlxalq hava limanından havaya qalxarkən quyruq hissəsi ilə yerə toxunub. Buna ya pilotların səhvi, ya da göyərtənin həddindən artıq yüklənməsi səbəb ola bilər. Zərbə nəticəsində artıq havaya qalxan təyyarədə güclü yanğın başlayıb və o yerə düşərək ikiyə bölünüb. Yanğını söndürmək üçün 1 saat vaxt tələb olunub. Bişkekə uçan təyyarədə 7 nəfər olub. Onlardan 3-ü ölüb, digərlərinin vəziyyəti isə olduqca ağırdır. Moskvada özünü Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin generalı kimi təqdim edən fırıldaqçı həbs edilib. Vladimir Barinov adlı şəxs böyük məbləğin qarşılığı olaraq vətəndaşlara işə düzəltmə sahəsində yardım göstərməyə söz verib. Məsələn, Moskva vilayətinin sənaye nazirinin müavini postu 50 min dollara, Rusiya prezidentinin administrasiyasında vəzifə isə 250 min avroya qiymətləndirilib. Cinayətkarı növbəti fırıldağını həyata keçirdiyi an həbs ediblər. Onun üzərindən cinayət əməllərini sübuta yetirən əşyalar və sənədlər götürülüb.